Bunu Azərbaycan hakimiyyəti bilməlidir ki, əgər dünyanın hər yerində, fərqi yoxdur, Sudanda, Efiopiyada, Əlcəzairdə, Myanmada, yaxud da indi Boliviyada harada bir avtoritar rejim, bir totalitar rejim çökürsə, Azərbaycan xalqının sevincinin həddi-hüdudu olmur. Bu ilk növbədə onun göstəricisidir ki, Azərbaycan xalqı avtoritar rejimlərə nifrət edir. Özü üçün də qurtuluş arzulayır. Ola bilsin ki, bugünkü rejim şəraitində hamı bunu ifadə edə bilmir. Azərbaycanın özünə münasibətdə, İlham Əliyev hakimiyyətə münasibətdə bunu bəlkə də hamı ifadə edə bilmir, amma ürəkdən Sudanın 30 illik diktatoru Ömər Əlbəkirin getməsinə sevinir. Əlcəzair xalqının meydanları doldurmasına sevinir. Boliviya xalqının dördüncü dəfə artıq prezident seçilməsin Evo Morales deməsinə, hökmünə sevinir. Bax, burada birinci çıxan nəticə bundan ibarətdir. Xalqımız dünyanın hər yerində xalqlarla, ədalətlə, qanunla, azadlıqla bir yerdədir. Rejimlərə qarşıdır və rejimlərin sırası seyrəlir. Hər dəfə rejimlərin sırasının seyrəlməsi bizim xalqımıza müəyyən bir optimizm gətirir. Çünki tarixi təcrübə göstərir ki, rejimlərin heç bir əbədi deyil. Tarixi təcrübə göstərir ki, ayağa qalxmış, haqqını tələb edən heç bir millət sona qədər məğlub olmur, axırda o qalib olur. Və onlarla bizim gözümüzün qabağında elə xalqlar tarix yazıb, qeyri-demokratik rejimlərdən demokratiyaya keçid ediblər. Sadəcə son illərin ərzində bu qədər xalq xilas olub. Bu, əlbəttə ki, çox mühüm bir məsələdir. İndi Boliviya ilə bağlı başqa bir məsələyə mən diqqəti cəlb eləmək istəyirəm. Əslində, biz hamı sevinirik, dördüncü dəfə prezident olmaq istəyirdi, xalq qabağını aldı, demokratik yolla, xalq hərəkatı ilə. Amma heç Boliviyada Azərbaycanla müqayisə oluna bilməz, Azərbaycandakı rejimlə müqayisə oluna bilməz. Həmin o Evo Morales demokratik yolla hakimiyyətə gəlib, əziz vətəndaş. Hakimiyyətə gələndən sonra o hakimiyyət istəyi, təbii ki, düz əməlli adam olmayıb, hakimiyyət istəyinə görə saxtakarlığı özünə rəva görüb və saxtakar yollarla, qanunları pozaraq gəlib uzun illər ərzində hakimiyyətdə ilişib qalmağı bacarıb və ona görə xalqın hiddətinə səbəb olub. Amma hətta o da demək istəyirəm ki, onun qurduğu avtoritarizmdə Azərbaycandakı ilə müqayisə oluna bilməz. Orada xeyli hüquqlar vardı. Orada əvvəllər Evo Morales özü seçki ilə gəlib dediyim kimi. Orada seçki var. Orada müxalifət var. Orada parlament var. İndi məsələn, indi orada parlamentin, senatın vitse-spikerinə keçəcək hakimiyyət. Çünki vitse-spiker müxalifətdəndir. Təsəvvür edirsiniz, bizim kimilər qalmayıb artıq dünyada. Hətta həmin bəli, Boliviyada belə, Evo Moralesin idarə elədiyi ölkədə belə bizimlə müqayisədə yaxşıdır vəziyyət. İndi onun evinə basqın ediblər. Bizim vətəndaşlarımız görərlər ki, baxmayaraq ki, 2005-ci ildən ilişib, 5 əllə yapışıb o hakimiyyətdən, amma Azərbaycanda bir icra başçısının evi kimi evi yox imiş bunun. Heç düz əməlli Azərbaycan ölçülərinə görə evinin şəraiti də yox imiş. Burada yəqin ki, onu göstərsələr həmin kadrlara Azərbaycanda çoxları fikirləşər ki, bu heç prezidentlik eləməyib ki, bizim Azərbaycanda Əliyevlərin yaratdığı təsəvvürlərə görə. Ona görə, əziz həmvətənlər, baxın, bax, hətta bizdən qat-qat yaxşı vəziyyətdə olan, amma səhv eləyən, xalqına diqqətsizlik eləyən, saymamazlıq eləyən ölkələrin hamısında millətlər ayağa qaldırır.